Əməkdar artist Tünzalə Əliyevada yenidən şiş tapılıb. Big Az xəbər verir ki, bu barədə aktrisa özü Lent Az'ın canlı efirində məlumat verib. Birinci MRT'dən sonra balacalaşma var. Bu artıq bədənimin dördüncü hissəsindədir. Güman edirəm ki, bununla da bitəcək. Çünki bədənim artıq kimyalara davam gətirmir. Sonuncu kimyanı qəbul edəndə 21-22 gün fasilə verməli idim. Amma bu dəfə arada olan məsafə çox oldu. Təsəvvür edin ki, son dəfə mənə kimya köçürməli olanda evdə pis hala qaldım. Məni evdən apardılar atamgilə. Çünki biz elə başa düşdük ki, mən artıq həyatla vidalaşıram.